Mən bütün Azərbaycan xalqını, millətimi, elimi, obamı qarşıdan gələn Novruz bayramı münasibəti ilə, Bahar bayramı münasibəti ilə hər birini səmimi qəlbdən təbrik edir. Xalqıma, millətimə uzun ömür can sağlığı, azadlıq, firavanlıq arzulayıram. Və əlbəttə ki, mənim bir Novruz bayramı, Novruz zarafatı adlı yazdığım bir şeiri Əsmaya balamız istəyirəm səsləndirsin. Yenə xalqım bunu bir zarafat kimi qəbul etsin. Bu bir Novruz zarafatıdır. Buyur qızım. Novruz gəlir, bazar coşur, çağlayır. Qaz fındıqdan bağlamalar bağlayır. Evdə uşaq nandan deyir ağlayır. Ay cəmat, bayramınız mübarək. Novruz gəlir, qapı baca örtülür. Boş qazanlar səski üçün sürtülür. Zar taplan xəlvət xəlvət dürtülür. Ay cəmat, bayramınız mübarək. Novruz gəlir, məvacibi almışıq. Buradan alıb, oradan yola salmışıq. Neyləyək ki, bir qəpsiz qalmışıq. Ay cəmat, bayramınız mübarək. Novruz gəlir, mavi xoruz belində, xoş sovqatı,